Köhnələr ailəsi bir ürək, bir nəfəs. Dostluğumuz dağ kimi dirəyilməz heç kəs. Sevgi ilə qurulub bu möhkəm ocaq, qardaşlıqdan yoğrulub hər baxış, hər qucaq. İsrafil önümüzdə inamla dayanır, Kənan söz verəndə hər ürək inanır. Həcimət duruşuyla yolumuz açıraq, Rasim dost deyəndə açılar hər qapı, hər ocaq. İsmail çətin gündə yanımızda dayaq, biri də sadiq dostu heç dəyişməz ayaq. Əli ilə bir yerdə addımlayır yolumuz, sədaqətlə yazılıb bizim hər bir izimiz. Köhnələr ailəsi bir yumruq, bir ürək, heç bir külək ayırmaz bizi ömürlük tək. Sevgi bizim gücümüz, hörmət andımız, qardaşlıqla ucalır hər zaman adımız. Əl-ələ verib keçərik bütün yolları biz, birlik varsa ürəkdə məğlub olmaz heç birimiz. Mələk kimi saf qəlbi nur saçır hər yana, Aytən gülüş bəxş edər sevincli sabaha. Arzu ümid gətirər hər yorğun ürəyə, Aylin sevinç bəxş edər dost olan hər kəsə. Mədinə nur kimidir, işıq salar izə, Nərgiz bahar nəfəsi gətirər hər bizə. Almina gülüşü ilə qaranlığı silər, Zəhra xoş sözləri ilə könülləri bilər. Səbinə mehribanlıq gətirər hər evə, Sevgi toxumu səpər ürəkdən ürəyə. Bir ailə olmuşuq səmimi duyğuyla, Yazılıb adımız dostluğun nuruyla. Çətin gün gələndə sınmadı qolumuz, bir-birimizə dayaq oldu yolumuz. Gülüşümüz də bir, kədərimiz də bir, ən böyük sərvətimiz dostluqdur hər bir. Türkanın adı gələndə susur bütün dillər, xatirəsi yaşayır hər axşam, hər səhər. Vaxt onu bizdən aldı, amma sevgisi qaldı qəlbimizdə əbədi, bir işıq kimi yandı. Dualarda yaşayır, yaddaşlarda izi var, hər xatirə içimizdə açan bir bahar. Unudulmaz heç zaman o gözəl xatirələr, adı çəkiləndə dolur sevgi ilə ürəklər. Köhnələr ailəsi sadiqlik yolumuz, sevgi, hörmət, qardaşlıq ən böyük varımız. İsrafil, Kənan, Həcir, Rasim bir nəfəs, İsmail, Miri, Əli, dostluq bitməz heç kəs. Məlləl, Aytən, Arzu, Aylin bizimlə hər an, Mədinə, Nərgiz, Almina, Zəhra bir can. Səbinə də yanımızda ümid dolu, sabah birliyimiz ucalacaq hər zaman, Allah şahid. Türkanda yaşayacaq qəlbimizin dərinliyində, adı əbədi qalacaq dostluğun birliyində. Köhnələr ailəsi heç vaxt solmayacaq, bu sevgi, bu qardaşlıq sonsuza yaşayacaq. Yaşayacaq.